آب و باد، آتش و خاک، چهار عنصر مقدس آفرینش هستند. این آفرینش پیدایش جهان را رقم زده و همچنین پیدایش انسان را که همواره با این چهار عنصر جاودانی زیست و بالنده شده است. اما این عنصرها در آفرینش جهان برای تکامل و شکوفایی، برای رنگین کمان میوه ها و ثمره ها و آب و زندگی بوده است و طبیعت بی هیچ تمثیلی این شکوفا شدن ها را همواره تکرار می کند. اما مادر طبیعت بر اساس قانون جنگل عمل می کند که قانون بقای برترین بر کهترین است. Getdim mən Rəfsancanda, özüm 54-də getdim Rəfsancanda, işlədim, gəldim, bu bağı, 54-də bu bağı aldım. Aldım, yığışdım, gəldim də, qürbətdə, dedim, bəsimdir də. Gəldik burada, işlədik də, uşaqlar yavaş-yavaş oldu, 5 tane uşaq oldu. Elə bu çarçıqlarla filanla geçindik bu bağları, sonra bağın sahibi olmadı, pula getmədi məsulü. Götdüm, söhdüm, elədim bağ, baxça elədim, ağaca etdim. Ağaca atdım, uşaqlar da biraz böyüdülər, dərs oxudular, filan elədilər. İndi biri nizamıdır, ikisi də vəsət şorlacaqdadırlar. Ta yetişməyəcək bu sinində. İndi də yavaş-yavaş qocalıram, sinindim gedir yuxarıya. Uşaqlar da gəlib bu işlərə yetirmirlər. Həvsələlər çəkmir. Biz bahar, bayram geçdi, burada olan ta pazın axır ayına kimin. Bu da əllə şərəmirə, qar yağında çıxıram gedəm kəndə. Uşaqlar indi də gəlib, məsələn, çulalarda, bularda filan da həvsələlər çəkmir oturaq. Onlar dillə vəli, bu dil bağlı olsun, vəli olsun, nəmləmən olsun,
Ben de dedim yok, ben bu zaten hoşum gelir. Ta otuk, evvel Mesihler falan ne komşularımız vardı. Yani berezen üzüm yetişmişti. Bağdolardı ta payızın içimize ayına kimin. Sebze serardık falan elardık. Üzüm de çok olardı o zaman. Sebze paradık. Meydanda sebze tazeleri alardılar falan elardılar. انسان چون موجودی شکننده و ناسازگار قدرت بقای صرف در برابر این طبیعت را ندارد، لذا در تکاپوی عمر نچندان طولانی خود و در طول تمامی نسل‌ها در پی آفریدن طبیعتی است که با او سر سازگاری و مهر داشته باشد. Çolalar, çomuşalılar görürsün nesilimdiler. Biz yani evvel işi hasıl çıkandan ev uşağı tökerdik bu çolalara, gelmezdik keyfe. Gelirdik işlemeye. Da vakti eləyemmedik gündə gedək gedək, kəndə gedək, yöşər edək. Elə qaladı çolada, abir şu an nə mən, ha qonşuların hamısı. Bu məsih qonşularımız hamı məsih edilər. Onlar saatlılar getdilər indi çöldə, çox az adam qalıbdı. Bu çomuşalılarımız qədrin bilirdik. Bunlar mesela su vardı. İlde bir şey su varsa çarşı dammıyorlar, harap olmuyorlar. Təqribən buranın 120 il saxtından geçir. O zaman kərpiclə, buluç filan yox idi. Bəlkə ağır gərcələrdi, işlərdi, çomuru o qədər əyaqlardılar, bərkidərdilər, qudrətdilərdilər.
Bu ende mühürlerdiler, vurardılar pipinin üstüne. Diğerde buranın ben tamam tirlerine 13 tümen vermişim. 16 tümen de kap penceresine vermişim. Kadın bu cür zatlar ki şimdi görürük, yok idiler, duvarları mühreyle işlerdiler, yarım metri dudunda büyün işlerdiler. İki üçün sabrilerdiler, o kuruyardı, duvara yarım metri işlerdiler, tac ederdiler. Tiriziye. Tirlerde hamısı ağac idiler. Bir de mesela dərdəmir yok idi. Bəd sonra bəran ki, nimaları gözəl ola, gəldilər bu suvağı çıxartdılar. Biz de suvağa idamə verdik, getdik bəzi bağlarda işlədik. Özümüzə bir dənə düzəltdik. Hamı gəldi, gördü, dedi, bizə də düzəldin. Sonra biz elədik iki təbəqə. Niması xoş oldu. Dubara da biz o zaman bekar kalmırdık heç elə deydiler, bizə də düzəldin, bu cür suvaq vurun, gözəl olsun. Pelleler, pellekan idi o zaman. Sonra yavaş yavaş ağaçdan onda, təxtədən, pelle cürlədilər, çıxdılar üstə. Ta yavaş yavaş gəldik, çıxdıq. İndiki zamana ki, maşallah, indi nimahayı cəngəli o, daş o, seramik bu cür şeylər. گریز از طبیعت انسان را به سوی ساخت پناهگاه ها سوق داد تا حصاری بین او و قانون های بی ترحم بقا باشد. انسان خاک را با آب در هم می آمیزد تا قوام یابد و نقش پذیرد و انحنا و زاویه و گوشه و خم و رویه داشته باشد و این ترکیب متجانس را برپا می سازد و باد آن را دوام و استواری می بخشد. تا در طول تاریخ برقرار بماند و این ترکیب نام کلبه های گلی را به خود می گیرد که عمری و اکنون نیز پناهگاه انسان شوریده و ترسان و جستجوگر بوده است و انسان در این کلبه ها خواب و بیداری، تکاپو و لذت و آرامش خیش را نگه می دارد و خاندان و قبیله را پرورش می دهد و گلها را می نشاند و ثمره‌های رنگین طبیعت را گرد می‌آورد تا نوید امن و امان را برای خود برمغان داشته باشد. Biz bu binaları Bomban Xanebağ və ya məhəllə dilimizdə Çola adı ilə tanırıq və bu bərrəslər göstərir ki, əksər bu çolalar bağların əvvəlində və ya bəzən vəsət və ya intihai bağda saxtasaz olurlar və əksərən dər əvvəl bağ saxtasaz olurlar və bu saxtasazlarda çox məsalihi ki, orada var və bu ümidi istifadə olunur və illətin ki, orada xəravandır bu məsalih və qiymət münasib ilə təhiyyə olunur və əksər bu evlər iç təbəqədirlər və hər bağda ki, bu çolayı saxta olubdu, onun yanında hətmən bir məhəlli var bərai üzünü qurutmaq ki, bu məhəlli biz istilahı vərəzən adı ilə tanırıq və o yerdə ki, vərəzən var hətmən bir qismədi ehdas olur, düzəlir bərai poxtən və üzümün o şirəsini pişirmək dər vaqə doşaq nəzi üçün və biz bunu çürə adı ya ocaq adı ilə tanırıq və bu üç dənə unsur manəndi yek musalləsə qardılar, bahəm irtibatdadılar. Biz qədim ki, gedərdik bağa bir ay, çolaya, qəşək əvvəl çolanı döşərdik, qəşək döşərdik, bir iki gün üç gün bir istirahat elərdik.
İstirahat edersin, derdiler, karcacat edilir. Üzüm derdilerdi, verezene sererdi. Verezen ki bir hafta çahtı kuruyor. Dönerdi onu çövürerdik. Çövürdük kururdu. Onu yığardık talislere, çöplerdik. Töçerdik ambara. Ambarda kaşet doldurardık. Döndük, kutuldu, verezen ki kutuldu. Dönerdik, onu doldurardık bile talislere. Beş put tutan talislere. Bu taşırardı kendi. Taşırdı onu kurtardık. Dönerdi, gelerdi, bir gün gelerdi, duşup topağa getirirdi. Getirirdi, verezende kurudardık onu. Kuruttuksa her şeyde karca getirdi, kaşes dererdik. Akşam onu töçerdik, oğlum ayaklardı. Cize bir de çide çıkardı tavada. Ayaklardı, bu durardı torpaklardı. Bir kızım vardı, durardı torpakları o çavirlerdi. Kaşes çavirdi, bu durardı tiyarı temizlerdi. Töçerdi tiyana, pişirerdi. Bize dönerdik bala bala, onunla herden bir, her komşuya bir boş bile piyala çekerdik. Ve paylardık. Bir 13 gün doşa pişirerdik. Bahar fesli yaz aylanı gelenle okur bizim yerini Kuba gazları. Alması heyvası narı türünde dop dolu getirer kora bağları. Ele alması heyvası narı türünde dop dolu getirer kora bağları, kora bağları. Düğünle pişirerler aşları, içine salarlar lapa maşları. Buğda çürekler allavaşları, kere kaymakları, beçaballari. Kere kaymak beçaballari, yaralım derdin. Payız olacak ekinler ekile, yay mevsimi hermengaha tökile. Hasan Bey kovunu sarı tavları, her ay sarı tavları. Yeri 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 yaralım derdin. Safalı değil bizim yerin bağları. Almalı değil heyvalı değil bizim bağları. Cazip dolanasan bahar çağları. Emrah sinesine selvi dağları. Cazip dolanasan bahar çağları. Ey emrah sinesine selvi dağları, selvi dağları. Yeri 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 yaralım der. Bağ ha sembol telaş insan برای ساختن طبیعتی هستند که به فرمان او باشد و او این ترکیب مأنوس برگ و گل، میوه و شبنم و نسیم و رایحه را در باغ بهشت گم شده اش بازآفرینی می کند و به یاد روزهای دور و سالهای دور و هزارهای دور آفرینش در کنار آتش شبها را می آرامد و روزها را در سایه سار می خرامد تا طبیعت انحصاری خود را در حصاری از کلبه ها و پرچین ها داشته باشد. در این خانه های کهنسال سمفونی همگونی از پنجره ها و راه پله ها و شبکه ها و نرده ها و چارچوب ها، سکوهای پخت و پز، حوضهای افشرده های انگور و گوجه و اجاقهای روشن و تابناک عملاوری شیره و روب و بسترهای آفتابگیر پرورش کشمش و سبزه و انگورهای آویخته در گوشه های دنج و تاریک و مرطوب آهنگی را می نوازد که چون ترنم کودکان رنگ شادی و لبخند و اشک ها و امیدها را در خود دارد. بوی خاک و کاه، بوی انگور و خاکستر با زندگی در هم می آمیزد و به گوشه های آرام باغ ها معنایی از حیات و تولد را در کنار عطر قبیله ارمغان می آورد. Thank you.
Akı dile gelir adı sanıyor bunun beyimefendiye. Seyyile gele yüzümden bağdan bağdan et. Akın vardı bollu şovket şanı yurmunun beyma fal diye. Söz düşse ye yüzümden aman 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 can bağdan bağdan. Vardı bollu şovket şanı yurmunun canı. Yüzüm derdi kutuldu, yırışlandı. Kutularından sonra eğer bağsabın evlendirmeli oğlu olsaydı, nişanlı oğlu olsaydı, elə bağda zəhdilərdi, çolanın qabağında toy tuta, o bağda toy tuta, cəmaatı, el, tayfanı dəvət elərdi ora, o çolanın qabağında toy tutardılar. Hər kəs üzümünə görə, 5 dəfbə, 10 dəfbə, 2 dəfbə, 1 dəfbə pişirərdilər, üzümün əqqədəndir, ona görə pişirərdilər, doşabı da kişmiş, sərərdilər, kişmişlərin yarı. Təqribən mayət həlsiz indici bağdan sığılardı. Buranın yayı bir cür səfası var, kişi də bir cür səfası var. Qar yağanda dururam o istə, o qarın gözəlliyinə baxaram ki, ağaçların üstünə qalanıb nə gözəllikdə. Çox mənzərəli olar. Şəhərdən önə var, Şirvani, Ərin, odanlarına barıb görürük mülkəsdən. Bura çox səf, qışçı yaydan səfarlı olur. Hoş gəlibsiz, göz isə gəlibsən. Sağ olasın, var olasın. Lazarım asın. Var olasın. Başın, bir
Tanesi germi lacinen de. Osman canım usta. Zerim var olsun. Ak yeleği baldı sabah yar yanına gidersen beni merdi halım yavre yersen. Eğer yar haber sahval mı ey imanım günümü günümden garet yersen. Günümü günümden garet yersen ey ala göz derdin alır. Üstüne kırgımızı özümüz saydık, pillelerini bizlerdik, pencerelerini özümüz koyduk, böyle böyle pozaydılar. Hesabımız yoktu de, geldik. Çok şey işten sonra geldik buranı aldık. İki tane çoğumuz vardı, sonra çok öyle büyüdü. İki, üç tane bıçağımız vardı, ondan sonra annemden özümüz almıştık. Rahmet sahnesi, yerlerin hayırlı, çok zahmet sahnesi. Fatima ödesi çocuğundan soğuk. Ondan sonra telaş eləmişik da, bu cavızların eynini özümüz əmişik, bağı özümüz əmişik, alma elədik, almanı söktük, döndük, təlil elədik, təlil bağ elədik. İndi yetinci bu zaman alırdıq, babamı da böyük, parası üzrə bağ açıq, boxdaşıq, bizi etkisə ayırdıq. Bu çoğaqlar belə bulamışıq, səsər, qurudar kışı. Qəzayı qəşə dad gələ, məxsəm bunun dadı çox, düzü də vəx quruyor, keçməsən, 5-10 gün səçə qurumaq, məsəm, faiz burada. Ben kışta sadık yanaşırdı aslında, alpuşta da sadık, iki tane geçek dağıt gelir alpuşta. Zularla doğru attı, koyarı, da kurudar, şimdi kurusu kurmağı ve sütlesin seçtik ama geçek gecanı dağıt gelir de kışı. Çok hoş mezzeli gecanı. اکنون نان کوزه های سفالی سرپوشیده بر جای مانده اند، نه آلات ساخت خمیر و پخت نان، نه حصیرهای رنگ باخته در کف اتاقهای مفروش و نه درپای چوبی خمیده و کولونهای فلزی و کیسه های سنجد و کشمش، نقش و نگار امروزین ویلاهای سر به فلک کشیده، تصویری غریب
از زیستن در مقابل طبیعت و با آهنگ جنگ با این مادر مهربان را به تصویر می آورد. و ما با فیرانی کلبه های مأنوس گذشته های نچندان دور، بازگشت طبیعت بی‌رحم را به درون هستی و زندگی خود رقم می زنیم و انسان قربانی پایانی این معامله و سودا خواهد بود. Bu bizim çolaların moduydu. İndən zəlin xidmət istədə bir gəldi oldu, vila, siman filan, o əzələdim dəramadımız da ki getdi, nə bizim ki getdi, kullu karıca getdi, təna bizdə əldi, ola gəldi, çörə yapardılar, ola pul yapardılar. Həmi işlədəndə, kəsəndə, hər asında yapardılar, həmi sərəndə, dərəndə, yığanda hətta. İndi təfrikda olub bağlar, o zaman bağlardan zindəcilərdilər. İndi işləri o vaxt yox da, səbzə-bəbzə yığışı getdi da, vərəzən getdi, dilxoşluq getdi da. Çünki bağın məhsulun sahibi olmadı, sahibli şəkər vəziyə yetişmədilər. İndi gəlsə, bir də kutu tapanmısan, tarih çıxıb 4-500 mündə mənə. Səmmi filan, behman, şəkər vəziyə yetişmirlər. Məhsullar bilməm, neyinlər yetişmirlər çölə çəkəvaziyə. İndi bura təqribən haləti şəhri tapıbdır. Biri burada, biri burada, biri burada. Əksərən qışlarda qalırlar. Bəli, çölələr bu cür dəyədi. Çölə səbzə sərildi, yığıldı, doşab pişdi, qutuldu, yığışdırardılar, gedərdilər. İndi və əfsus da bu, indi bil olub bizə dəramətdən kullan biz düşmüşük. Doğrudan əfsus. Canım 150 tay mən səbzə götürdüm. Məni siriyus. Hani? Hani? Gəlmişsən, gedirsən, görürsən, hafilən kəsin bağı. Gedirsən, görürsən, 1000 metr bir dənə istakridir, bir dənə viladır. Əz eləyim, bu baba necə oldu balam bizim bağlar? Nəcür oldu axı, bu dəramət necə oldu? Urmiyanın dövrəsində o şəhər çayından su içərdi. Nəinki yeyləri 1000 metr, 1000 metr elərdilər, dəlik-dəlik qazardılar. O qədər sudan istifadə elərdilər, indi sular şora dönərdi bəz qismətlərdə. Suyu axan şəhər çayının eşvəsi o zaman bir idi. Yaşıl təbiətdə bollu hissəsi, katıb oğlu budur sözün qıssəsi. Gözəllikdə vardı kanı urumunun. Yaşayasız, sağ olasız.